20-ci əsr Azərbaycan tarixində çox önəmli bir dövr oldu. Çox əsrlik tarixə malik olan xalq bir əsr ərzində istər siyasi, istər mədəni, istər coğrafi baxımdan ağla gəlməz dəyişikliklərə məruz qaldı. Əsrin əvvəlində uzun illər həsrətində olduğumuz müstəqilliyi tapdıq və itirdik. Millətin dirçəlişinə və parlaq gələcəyinə sədd çəkən imperiyaların marağı məmləkətimizdə həm mənəvi, həm siyasi, həm də milli müstəmləkə siyasətini həyata keçirmək idi. 20-ci ildə Azərbaycanda Sovet hakimiyyəti qurulan gündən bu siyasət maşını işə başladı. Xalqın milli ruhu məhv olmalı idi. Yarım əsrə yaxın bir müddət bu siyasət maşınının fəaliyyəti ilə müşahidə olundu. Və nəhayət elə bir məqam yetişdi ki, millətin böyük, qüdrətli, ən əsası isə uzaq görən, müdrik bir liderə ehtiyacı yarandı. Beləliklə, 1969-cu il Azərbaycan tarixinin bütün gələcək müqəddəratını həll elədi. O andan etibarən xalqın taleyi fenomenal bir şəxsiyyətin adı ilə bağlı oldu, Heydər Əliyevin adı ilə. Düz 1987-ci ildə SSRİ Nazirlər Sovetinin birinci müavini vəzifəsindən imtina elədiyi günə qədər, o, imperiyanın daxilində ağla gəlməz cəsarətli addımlarla milli, iqtisadi, mədəni sahələrdə dirçəliş və inkişaf siyasətini həyata keçirdi. Məhz onun dövründə Respublikamız 15 dövlət içərisində iqtisadiyyat, mədəniyyət, səhiyyə və təhsil sahəsindəki göstəriciləri ilə irəli çıxdı. Azərbaycan xüsusi nüfuz qazanmışdı, onunla hesablaşırdılar. Bütün bunlar yalnız Heydər Əliyevin şəxsiyyətində öz gerçəkliyini tapdı. 1993-cü ildə xalqımız milli dövlətçiliyini və müstəqilliyini itirmək təhlükəsi qarşısında qalanda da, ən ağır günlərini yaşayanda da Azərbaycan öz taleyini və müqəddəratını yalnız Heydər Əliyevə etibar elədi. Bu böyük siyasətçi Heydər Əliyev rəhbərlik elədiyi həmin dövrdə də daim tərəqqisi üçün çalışdığı, zəngin mədəniyyəti, tarixi keçmişi ilə qürur duyduğu və gələcək nəsillərin taleyini düşünərək bütün həyatını həsr elədiyi Azərbaycanı bir dövlət kimi dövlətlər sırasında yüksəkdə görmək arzusu ilə çalışdı. Məmləkətimizi zamanın ağır və sərt sınaqlarından çıxara bildi. Heydər Əliyevin şəxsiyyəti, fenomenal keyfiyyətləri, istedadı həmişə əhatəsində olan insanları təəccübləndirirdi. Onun milli mədəniyyətimizə, incəsənətə, musiqiyə olan böyük məhəbbəti xüsusilə sezilərdi. Və bu sadəcə bir münasibət deyildi. Bu böyük şəxsiyyət insan ruhuna qida verən bütün sənət incilərini, istər memarlıq, istər rəssamlıq, istər poeziya, istərsə də musiqini dərindən duya bilir, hər kəsdən fərqli şəkildə analiz eləməyi, əsl qiymətini verməyi, dəyərləndirməyi bacarırdı. Təsəvvür eləyin ki, bu cür hər tərəfli istedada malik bir insana musiqi həsr etmək nə dərəcədə çətin və məsuliyyətli bir iş idi. Bugün haqqında danışmaq istədiyimiz mahnı yaş etibarilə yenidir. O, bizim müasirimizdir. Amma onu bütün digərlərindən fərqləndirən xüsusi bir cəhət var. Bu mahnı müasir tariximizin çox uğurlu və parlaq məqamında yarandı. Özü də o tarixi əlləri ilə yazan böyük bir insana xitabən yarandı. ...1998-ci ilin yazı, Bakı, may ayının 10-una çox qısa bir vaxt qalır. Və həmin tarixi günə hazırlaşan insanlar içərisində kiçik, yaradıcı bir qrup da var idi. Əslində, bu insanların çiyninə çox çətin və məsuliyyətli bir iş düşürdü. Çünki çox qısa vaxt ərzində yeni yaranmış bir ideyanı reallaşdırmaq və özü də mövzu etibarilə məsuliyyətli bir işə imza atmaq böyük cəsarət istəyirdi. Əvvəla ona görə ki, bu əsər öz möhtəşəmliyi ilə fərqlənməlidir. Bir də onun mövzusu ənənəvi mövzulara heç bənzəmirdi. Bir sözlə, bu mahnı böyük şəxsiyyət, ictimai-siyasi xadim, Azərbaycanın prezidenti Heydər Əliyevə həsr olunurdu. Thank you.
Müəllif səmimi hisslərini musiqiyə köçürərək orijinal və ən əsası melodik musiqi yaratdı. Bu məqamda söyləyək ki, bu layihə həqiqətən böyük nailiyyət və möhtəşəm bir iş idi. Çünki məhz həmin əsər, bəstəkarın o günədək və ondan sonra yaradacağı bütün musiqilərin fövqündə dayandı. Onun haqqındakı düşüncələrini musiqi ilə ifadə etmək daha çətin məsələ idi şəxsən mənim üçün. Çünki onun hansı janrda olması, hansı mövzuda olması təbii ki, bir anda düşünülüb bir beynin qısa müddətdə olan məhsulu ola bilməzdi. Amma nə isə eləmək istəyirdim mən. Mən bunu sizə indi ilk dəfədir söyləyirəm. Mən istəyirdim ki, mən əvvəllər mahnılar bəstələmişdim, musiqilər yazmışdım. Amma ürəyimdən keçirdi ki, bu dahi şəxsiyyət haqqında da bir əsər olsun. Mayın 10-una, yəni çox az vaxt qalırdı. Bilirsiniz ki, mayın ayında, mayın 10-u tarixidə böyük Ulu Öndər Heydər Əliyevin doğum tarixidir. Və hər il ənənəvi olaraq Azərbaycanda qeyd olunurdu bu tarix. Və biz Kamalla söhbət eləyəndə təxminən belə bir söhbət elədik ki, gəlin Öndərin, o zaman bizim prezidentimiz idi Heydər Əliyev, prezidentin ad gününə bir mahnı hədiyə edək. Mən ona ideyamı söylədim, mən fikrimi söylədim ki, necə bir əsər yaranmalıdır. Və ikimiz də o vaxtları doğrudan da mahnının hətta müəllifini də o saat fikirləşdi ki, bu mahnını Ağadadaş Ağayev oxuya bilər. Mən telefondan dedi ki, belə bir təcili görüşməliyik. Bildim ki, yəqin ki, yeni mahnı yazılıb. Çünki bir neçə mahnı işləmişdik biz bir yerdə. Mən getdim, görüşdüm, mahnı ilə tanış olduq. Musiqisi ilə daha doğrusu tanış oldum. Doğrudan ilk baxışda gördüm ki, bir qeyri-adi bir musiqidir yenə. Biz bunu da nəzərə aldıq ki, tək bir müğənni onu ifa eləməsin. Bir neçə bizim məşhur, tanınmış müğənnilərimiz onu ifa elədilər. Və burada da xalqın Heydər Əliyevə olan sevgisini biz orada göstərdik və bu da belə idi. Və doğrudan da ilk dəfə mahnı çox gözəl alındı. Ad günü ərəfəsində mənə zəng elədilər, dedilər ki, mahnı bəstəliyib Kəmaləddin Heydərov, sözləri Baba Vəzirovunundur. Ulu öndərimizə həsr olunub, ifa eləmək istəyərsən. Dedim ki, əlbəttə, ölkənin himninə, onun gerbinə, bayrağına və prezidentinə həsr olmuş mahnını oxumaq hər adam üçün şərəfdir. Bilirsiniz, bir var sənin üçün mahnı yazılır, adi mahnıdır, məhəbbətdən, sevgidən ya nədənsə, vətən haqqında olur. Amma prezident haqqında yazılan mahnını oxumağa insanda cürət olmalıdır. Həqiqətən ki, mən bunu necə oxuyacağım? Həm qürur hissi duyurdum, həm də həyəcan keçirirdim. Mən şərəf duydum özümə ki, belə bir dahi insana həsr olunan proyektdə mən iştirak edirəm. İkinci növbədə də həm də musiqisi Kamal müəllimə aid olan bir musiqidə iştirak eləmək, ümumiyyətlə Kamal müəllimlə gənc yaşlarımızdan bizim dostluğumuz var. Çox sevindim ki, mən bu proyektdə salınmışam. 4 nəfər ifaçı tərəfindən yaranması, araya ərsəyə gəlməsi bəlkə təsadüf idi, bəlkə zərurət idi, bunu artıq indi söyləmək çətindir. Çünki O tələskənlikdə, o seytnot vaxt məhdudiyyəti içərisində niyə biz bu qərara gəldik, nəyə görə bu bəstəkarın arzusu oldu, yoxsa mənim? Və yaxud biz hər şeyi hesabladıq ki, Heydər Əliyevin də müəyyən mənada simpatiyası olan müğənnilər olmalıdır. Mən tarixini də sizə deyim, 1998-ci ilin may ayının 8-də mahnı tam hazır idi. Hətta saatı da yadımdadır ki, artıq may ayının 10-da, 98-ci ilin may ayının 10-da saat 6-da bu klip hazır idi. Və
Beləliklə 1998-ci il may ayının 10-da Xalq Heydər söyləyəcək mahnısı ilk dəfə olaraq efirlərdən səsləndi. Mahnının müəllifləri həm Kemal müəllim, həm Baba Vəziroğlu, həm də ifaçılar Ağadadaş Ağayev, İlqar Muradov, Brilliant Dadaşova və Ruhəngiz Allahverdiyeva mahnının öhdəsindən çox böyük məharətlə gəldilər. Mahnı səslənən andan çox böyük uğur qazandı və onun gələcək taleyi artıq bəlli idi. Başqa cür ola da bilməzdi. Ona görə ki, bu mahnının ünvanlandığı şəxsiyyətin möhtəşəmliyi və nüfuzu mahnının uğuruna sirayət etmişdi. Bir də bu layihəyə imza atan insanların keyfiyyəti və istedadı bir nöqtədə kəsişərək uğurlu bir vəhdət yaratmışdı. Gözlərində açılır bu millətin səhəri. Sənin adınla bağlı bu xalqın hər zəfəri. Qədəmin dəyən yerdə səhralarda gül açır. Gülüstan açılır yurdun kəndi şəhəri. Günəş doğur elə bil harda çəkilir adın. Dosta fəxarət gəlir gözü kör olur yadın. Azərbaycan deyəndə səni düşünürük biz. Azadlığı inamı xalqa sən bağışladın. Sən elə bir zirvəsən, güləklər leyləyəcək. Dünənin bugünün sən, səninlə bir gələcək. Koroğlu operasının uverturası ilə başlayır. Bu ancaq Heydər Əliyev kimi böyük bir xalq qəhrəmanına layiq bir əsərdən balaca bir parça ilə başlayır. Azərbaycan mahnısı Müslüm Maqamayevin ifasında olan, yəni o da Heydər Əliyevin ən çox istədiyi və Heydər Əliyevə həsr olunmuş bir mahnı idi ki, biz onu orada verməyə bilməzdik. Çünki bu doğrudan da o mahnını elə ilk dəfə Müslüm Maqamayev o vaxtları ifa eləyəndən sonra hər dəfə o mahnını dinləyəndə biz Heydər Əliyevi düşünürdük.